Bakıda dəhşətli hadisə yaşanıb. Əylənmək üçün otelə gedənlərdən ikisi ölüb. Təfərrüat bir qədər sonra. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərlərin saat 17 olan buraxılışını təqdim edirik studiyada Bəhsli Qasımovadır. Əvvəlcə anonsları nəzər salaq. İsrail Rəfahda əməliyyatlara başladı. 6 saat sonra ərazidə bayraq qaldırıldı. Qəzada vəziyyət yenidən gərginləşdi. Zəhərlənmə səbəbi nədir? Bilinmir. Araşdırılır, hal-hazırda araşdırılır. Oteldə əylənən 4 nəfər zəhərləndi, ikisi öldü. Bakıda dəhşətli hadisə. Qapı, baca, hamısı olub suyun içində, evlər suyun içində. Güclü yağış kürdəmirdə evlərə və təsərrüfat sahələrinə ciddi ziyan vurdu. İndi isə təfərrüatı ilə. Hazırda dünyada bir sıra ölkələr arasında münasibətlər gərgin vəziyyətdədir. Yaxın şərqdə İsrail-Həmas münaqişəsi, digər tərəfdə Ukraynada gedən savaş vəziyyətin hansı həddə olmasını açıq aydın göstərir. Prezidentin köməkçisi Hikmət Acıyev isə Bakıda keçiriləcək COP29 tədbiri zamanı Azərbaycanın dünyada gedən müharibələrin dayandırılması üçün çağırış edəcəyini açıqlayıb. Azərbaycan Prezidentinin köməkçisi Hikmət Acıyev 2024-cü il noyabr ayında Bakıda keçiriləcək COP29 tədbiri zamanı dünyada müharibələrin dayandırılmasını təklif edib. Qədimdən müharibələr əsasən olimpiya oyunları zamanı dayandırılırdı, ancaq buna müasir dövrdə riayət edən yoxdur. Məsələn, 2008-ci ildə baş verən Rusiya-Gürcüstan müharibəsi olimpiya oyunlarına təsadüf etmişdi. Hazırda dünyanı narahat edən əsasən iki müharibə var. Bunlardan biri Rusiya-Ukrayna, digəri isə İsrail-Fələstin münaqişələridir. Ukrayna cəbhəsində hazırda vəziyyət gərgindir. Qərbin Kiyevə silah tədarükü, yaxın zamanda ayırdığı külli miqdarda yardım, həmçinin Vladimir Putinin and içmə mərasimindən sonra Rusiyanın gücləndirilmiş hücum taktikası ilə daha da irəliləyəcəyi barədə yayılan xəbərlər bu cəbhədə bu il qızğın döyüşlərin gedəcəyini göstərir. İsrail-Fələstin münaqişəsi zonasında da vəziyyət ürəkaçan deyil. Hazırda Türkiyənin rəhbərliyi altında bölgədə sülhün əldə edilməsi üçün mühüm işlər aparılır. Misir və Qətər rəsmi Ankara ilə birlikdə üçlü format yaradaraq münaqişənin həlli üçün bütün səylərini ortaya qoyub. Onlar qarşıdurmaya son qoymaq üçün həm İsrail, həm də Həmasla müəyyən təmaslar yaradırlar. Münaqişənin davam etməsində maraqlı olan qüvvələr də məsələni daha da mürəkkəbləşdirməyə çalışırlar. Bütün çətinliklərə baxmayaraq, noyabr ayına qədər İsrail və Həmas arasında atəşkəs mümkündür. İsrail baş naziri Benyamin Netanyahu bu yaxınlarda etdiyi açıqlamada atəşkəs əldə edilməsi üçün ilkin tələbin əsirlərin azad edilməsi olduğunu söyləyib. Bölgənin əsas problemlərindən biri, Azərbaycan-Ermənistan məsələsinin də bu il tamamilə başa çatması gözlənilir. Prezident İlham Əliyev COP29-a qədər iki ölkə arasında sülh müqaviləsinin ən azı baza prinsiplərinin razılaşdırıla biləcəyini qeyd edib. Hazırda bununla bağlı gözləntilər böyükdür. Tərəflər arasındakı əsas problem həll edilib. Qeyri-anklav kəndlər Azərbaycana qaytarılıb. Sərhədlərin müəyyən edilməsi prosesi uğurla davam edir. Xeyli ərazinin delimitasiya prosesi artıq yekunlaşıb. İlin sonuna qədər sülh müqaviləsinin imzalanması üçün hazırda heç bir problem yoxdur. COP29 tədbirinə Ukrayna prezidenti Volodimir Zelenski də dəvətlidir. Kiyevin atəşkəs təklifinə hansısa etiraz ediləcəyi gözlənilmir. Əgər Moskva da razı olsa, qlobal ekoloji tədbirin keçirildiyi müddətdə Rusiya-Ukrayna cəbhəsindən münaqişəni dayandırmaq mümkündür. Azərbaycanın dünyaya etdiyi çağırış bir daha bizim mövqeyimizi ortaya qoyur. Rəsmi Bakı dünyada sülhün, əmnamanlığın olmasını arzulayır və əlində olan bütün imkanlardan da məhz bu məqsəd üçün istifadə edir. Türkiyənin İstanbul və İzmir şəhərlərində 49 ölkədən ümumilikdə 1567 nəfərdən ibarət şəxsi heyətin iştirakı ilə keçirilən EFES 2024 çoxmillətli təlimi davam edir. Müdafiə Nazirliyinə verilən məlumata görə, Azərbaycan ordusunun çoxmillətli təlimin döyüş atışlı praktiki məşqlərinə cəlb edilən şəxsi heyəti Türkiyəyə yola salınıb. EFES 2024 çoxmillətli beynəlxalq təlimi mayın 30-una dək davam edəcək. Bir neçə gün əvvəl kimlikləri müəyyənləşən və adları açıqlanan şəhidlərimizdən dördü bugün dəfn edilib. Onlardan üçü rayonlarda torpağa tapşırılıb. Birinci Qarabağ müharibəsində itkin düşən Gülalı Dadaşov isə Bakının Nizami rayonu Keçlə qəsəbəsində yerləşən şəhidlər xiyabanında dəfn edilib. Yəni,
birinci Qarabağ müharibəsi dövründə itkin düşmüş kimi qeyd alınan və şəxsiyyəti yalnız 30 ildən sonra müəyyənləşən Dadaşov Gülalı Məhəmməd oğlunun dəfin mərasimi həyata keçirildi. Qeyd edeyim ki, Dadaşov Gülalı Məhəmməd oğlu 1994-cü ildə Xaçmaz rayonundan döyüşlərin getdiyi cəbhə bölgəsinə yollanıb və 1994-cü ildə Füzuli rayonunun Əbdürrəhmanlı kəndində onun itkin düşməsi ilə bağlı ailəsinə xəbər verilib. Şəhid olub gəlib bugün 31 ildən sonra sevinirəm. Çox sevinirəm ki, gəlib öz yanımızdadır. Yeni dövlətimiz sağ olsun, Azərbaycanımız sağ olsun. Şəhidlərimizə, bütün şəhidlərimizə Allah rəhmət edəsin. Qazilərimizə Allah can sağlığı versin. Aprelin 30-unda əsir və itkin düşmüş girov götürülmüş vətəndaşlarla iş üzrə dövlət komissiyasının açıqladığı növbəti hesabatda daha 74 nəfər şəhidin şəxsiyyəti müəyyənləşib ki, onlardan 64-ü naməlum şəhid məzarlarından tapılan şəxslər olub ki, onlardan biri də Dadaşov Gülalı Məhəmməd oğlu olub və bugün onun Keşlə qəsəbəsində yerləşən şəhidlər xiyabanında dəfin mərasimi keçirilib. Rəfahda əməliyyatlara başlayan İsrail ordusu keçid məntəqəsinə nəzarəti ələ keçirib. Ölkənin Müdafiə Nazirliyi əməliyyatın görüntülərini də yayıb. Orduya məxsus ağır artilleriya və tanklar əraziyə daxil olub və əməliyyat başlayıb. 6 saat sonra ərazidə İsrail bayrağı qaldırılıb. İsrail Silahlı Qüvvələri Rəfah Sərhəd Keçid məntəqəsinə tam nəzarəti ələ keçirmək üçün hərbi əməliyyatlara başlayıb. Bu barədə yerli media məlumat verib. Bildirilib ki, Saxal bununla həm Həması növbəti dəfə cəzalandırmaq, həm də girovların azad edilməsinə nail olmaq istəyir. İsrailin Müdafiə Nazirliyi əməliyyatların görüntüsünü də paylaşıb. Bildirilib ki, orduya məxsus ağır artilleriya və tanklar artıq əraziyə daxil olub. Cəmi 6 saat davam edən döyüş İsrail hərbi İçilərinin Rəfahda bayraq qaldırması və sərhəd keçid məntəqəsinin ələ keçirilməsi ilə yekunlaşıb. Nazirliyin mətbuat xidmətindən verilən məlumata görə Həmas hərbi qruplaşması sözü gedən ərazidən terrorçuluq məqsədləri üçün istifadə etməyə hazırlaşırdı və kəşfiyyat xarakterli məlumatlar toplayırdı. Xatırladaq ki, İsrail Həmas arasında gedən döyüşlərdə son bir gecə ərzində ümumilikdə 600-ə yaxın insan həlak olub. Onlardan ikisi Saxal hərbiçisidir. Bundan başqa hərbi əməliyyat zamanı 20-yə yaxın Həmas yaraqlısı zərərsizləşdirilib, 3 vacib tunel aşkar edilib. Dünya mediası Səudiyyə Ərəbistanının Vəliyyət Şahzadəsi barədə iddialı informasiya ilə çıxış edib. Belə ki, yayılan məlumatlara görə Məhəmməd bin Salmana qarşı sui-qəsd cəhdi olub. Hətta sözü gedən hadisə ilə bağlı görüntülər belə paylaşılıb. Dünya mediasında Səudi Ərəbistanının vəliyyət şahzadəsi Məhəmməd bin Salmana qarşı sui-qəsd cəhd edildiyinə dair informasiyalar yayılıb. Sosial şəbəkələrdə hətta söz gedən hadisə ilə bağlı görüntülər belə paylaşılıb. İddialara görə şahzadə Məhəmməd bin Salmanın avtomobil karvanına hücum edilib və nəticədə nəqliyyat vasitələrindən biri yanıb. Qeyd olunub ki, şahzadə xoşbəxtlikdən heç bir zədə almasa da, mühafizəçilərdən bir neçəsi həyatını itirib. Məsələ ilə bağlı hələlik heç bir rəsmi açıqlama verilməyib. Bir sıra mənbələrdə isə sözü gedən görüntülərin Səudi Ərəbistanının vəliyyət şahzadəsi ilə heç bir əlaqəsinin olmadığı vurğulanıb. Qeyd olunub ki, sui-qəsd cəhdi ilə bağlı informasiyalar reallığı əks etdirmir. Sosial şəbəkələrdə yayılan videolar isə martda paytaxt Ər-Riyadda baş verən avtomobil qəzasına aiddir. Amerika Birləşmiş Ştatlarının hərbiçisi Rusiyada saxlanılıb. Yerli medianın yaydığı məlumata görə əsgər Vladivostok şəhərində yaxalanıb. 34 yaşlı hərbiçinin Amerika Birləşmiş Ştatları ordusunda serjant olduğu bildirilir. Rusiyanın Vladivostok şəhərində Amerika Birləşmiş Ştatlarının hərbçisi saxlanılıb. Bu barədə yerli media məlumat yayıb. Xarici kütləvi informasiya vasitələrində yayılan xəbərə görə 34 yaşlı Gordon Black Amerika Birləşmiş Ştatları ordusunda serjant olub. Cənubi Koreyada hərbi bazada xidmət keçən Black tezliklə xidmətini davam etdirmək üçün Texasa getməli olub. Amerika Birləşmiş Ştatlarına uçmazdan əvvəl Black təxminən 2 il əvvəl Cənubi Koreyada tanış olduğu Vladivostokdan olan Rusiyalı sevgilisinin evinə qonaq gedib. Görüş zamanı onlar mübahisə ediblər. Qızın dediyinə görə hərbçi onu döyüb və 200 min rubl məbləğində pulunu və spirtli içkini oğurlayıb. Məlumata görə Gordon Black artıq saxlanılıb və iyulun 2-sinə dək Vladivostokdakı
istintak təcridxanasına yerləşdirilib. Ağ ev baş verənlərdən xəbərdardır. Amerika Birləşmiş Ştatlarının Moskvadakı səfirliyi konsulluq vasitəsilə əsgərlə əlaqə yaradılmasına çalışır. Pentagon sözçüsü məsələnin incəliyini əsas gətirərək heç bir əlavə məlumat verməyib. Ukraynada Fransa əsgərlərinin döyüşdüyü ilə bağlı Rusiya mətbuatında kütləvi xəbərlər tirajlanmağa başlayıb. Hətta bu hərbiçilərdən artıq savaşlar zamanı ölənlərin olduğu deyilir. Yayılan xəbərlərə rəsmi Paris aydınlıq gətirib. Rusiya kütləvi informasiya vasitələrində son günlərdə Ukrayna cəbhəsində Fransalı əsgərlərin döyüşdüyünə dair informasiyalar yayılıb. Hətta yerli media iddia edir ki, müharibədə fransızlardan ibarət yeni legion yaradılıb və onlar Rusiyaya qarşı mübarizə aparırlar. Buna sübut olaraq isə cəbhədə çəkildiyi güman edilən videolar göstərilib. Görüntülərdə əsgərlərdən birinin huşsuz vəziyyətdə yerdə uzanması və onun üzərində Fransa bayrağının olması öz əksini tapıb. Rusiya mediası onu da iddia edib ki, Fransa ordusu artıq Ukraynada itkilər verməyə də başlayıb. Xəbərə görə azı 7 nəfər Rusiya ilə müharibədə həyatını itirib. Bütün bu iddiaların fonunda isə Fransa tərəfi sözü gedən ittihamları qətiyyətlə təkzib edib. Fransa Ukraynaya qoşun göndərməyib. Ukraynada Fransa Xarici Legionun əsgərləri yoxdur deyə ölkənin Xaricişlər Nazirliyinin sosial media hesabındakı paylaşımda qeyd olunub. Məlumat üçün bildirək ki, Fransa Prezidenti Emmanuel Macron bir müddət əvvəl Avropa İttifaqının Ukraynaya ordu göndərəcəyini demişdi. Təşkilata üzv ölkələrin liderləri isə Macronun bu fikirlərini təkzib edərək bunun heç vaxt baş tutmayacağını bildirmişdilər. Sabiq baş nazir professor Novruz Məmmədov Azərbaycan Dillər Universitetinin elm və innovasiya məsələləri üzrə prorektor vəzifəsindən azad edilib. Novruz Məmmədov ötən ay işdən azad olunmaq üçün öz ərizəsi ilə universitetin rektoru Kamal Abdullayevə müraciət edib. Universitetin mətbuat katibi faktı təsdiqləyib. O bildirib ki, hələ sözü gedən vəzifəyə yeni təyinat olmayıb. Qeyd edək ki, Novruz Məmmədov uzun illər prezident administrasiyasında şöbə müdiri çalışıb. O müstəqillik dövründə Azərbaycanın 10-cu baş naziri olub. Həmçinin 2019-cu ildən Azərbaycan Dillər Universitetinin prorektoru idi. Bakıda tanınmış otellərdən birində kütləvi zəhərlənmə baş verib. Belə ki, 4 nəfər qida zəhərlənməsi diaqnozu ilə bir saylı şəhər klinik xəstəxanasına yerləşdirilib. Onlardan ikisinin həyatını xilas etmək mümkün olmayıb. Bakıda Səbail rayonu ərazisində yerləşən məşhur otellərin birində dəhşətli hadisə baş verib. Belə ki, oteldə əylənən 4 kişi zəhərlənmə diaqnozu ilə bir saylı şəhər klinik xəstəxanasına çatdırılıb. Onlardan ikisinin həyatını xilas etmək mümkün olmayıb. Digərlərinin vəziyyətinin ağır olduğu bildirilir. Hadisənin baş vermə şəraitinin, eləcə də zərər çəkmiş şəxslərin ölüm və zəhərlənmə səbəbinin müəyyən edilməsi məqsədi ilə müvafiq ekspertizalar təyin edilib. Habelə digər zəruri prosedural hərəkətlər icra olunub. Faktla bağlı Səbail rayon prokurorluğunda araşdırma aparılır. Oteldə zəhərlənənlərin son vəziyyəti də açıqlanıb. Kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə yerləşdirilən 2 nəfərin vəziyyəti ağır stabil kimi qiymətləndirilir. Bakıda Səbail rayonu ərazisində yerləşən məşhur otellərin birində dəhşətli hadisə baş verib. Belə ki, oteldə əylənən 4 kişi zəhərlənmə diaqnozu ilə bir saylı şəhər klinik xəstəxanasına çatdırılıb. Onlardan ikisinin həyatını xilas etmək mümkün olmayıb. Digərlərinin vəziyyətinin ağır olduğu bildirilir. 2 kişi dünən axşam saatlarında kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə qəsbitalizasiya olunub. Xəstələr daxil olarkən dəqiqləşdirilmiş koma diaqnozu qoyuldu. Xəstə ilkin yardım olaraq müayinələr olundu, müdaxilələr olundu. Hal-hazırda xəstələrin vəziyyəti ağır stabil qiymətləndirilir. Zəhərlənmə səbəbi nədir? Bilinmir. Araşdırılır, hal-hazırda araşdırılır. Ehtimallar nədir? Heç bir məlumat verə bilmərik. Hal-hazırda heç bir əlimizdə əsas yoxdur. Faktla bağlı Səbail rayon prokurorluğunda araşdırma aparılır. Tərtərdə iki məktəbli arasında düşən dava onlardan birinin ölümü ilə nəticələnib. Hadisə Tərtər şəhər 2 saylı orta məktəbin qarşısında qeydə alınıb. Əməkdaşlarımız söz gedən ərazidə olub hadisənin təfərrüatını öyrənməyə çalışıblar. İzləyək. Tərtərdə məktəblər arasında ölümlə nəticələnən dava olduğumuz bu ərazidə Tərtər şəhər 2 saylı orta məktəbin bir neçə metrliyində gördüyünüz bu şəhid bulağının qarşısında baş verir.
6 may 2024-cü il tarixdə şagird Əliyev Aslan 2 dərs məktəbdə dərsdə oturub, 2-ci dərsi zəngçölə vurulanda tənəffüsə çıxıbdı və tənəffüsdə geri qayıtmayıbdı. Məktəbin divarına piçi şəhid bulağı var. Bu şəhid bulağının su içməyə mi gedib, nəyə mi gedib bilmirəm. Ondan sonra da xəbər gəldi ki, bəs vəfat eləyibdi. Səbəb hələ məlum deyil, bunu istintaq araşdırır. Ekspert rəy verilənə sonra bilinəcəkdir ki, uşaq nə üstündə vəfat eləyibdi. Hər iki şagird sizin məktəbin şagirdi deyil? Mən ikinci şagird haqqında heç nə deyə bilmərəm, bizim yox. Şagird bir şagird olubdur, Əliyev Aslan. Peşə təmayülü sinfinin şagirdidir. Zəif oxuyan şagird idi, amma hər gün dərsə gəlir, davamiyyəti yaxşı idi. Hər gün dərsin, səhətində xeyir, heç bir problem yox idi. Məlumat yayılır ki, bəs bunlar dalaşıblar, bu mübahisə olub, öldürübdür, elə bir məlumat. Bu barədə heç bir məlumatım yoxdur. Mayın 6-sında Tərtər rayonu ərazisində iki məktəbli arasında baş vermiş mübahisədən qısa müddət sonra onlardan birinin huşunu itirməsi və aparıldığı xəstəxanada ölməsi faktı ilə bağlı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 124.1, yəni ehtiyatsızlıqdan adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Hazırda ibtidai istintaq tədbirləri davam etdirilir. Son günlər müşahidə edilən yağışlı və küləkli hava Kürdəmirdə bir sıra fəsadlar törədib. Təbiət hadisəsi əsasən rayon mərkəzi və bir neçə kəndə ziyan vurub. Evlər və təsərrüfat sahələri su altında qalıb. Görürsən, su. Yəni, burada nə var? Burada olan ayıq hamısı, bax. Elə 50, bax, bu deyək. Baxır, öyün altı da sudur. Axşam saatlarında yağmağa başlayan güclü yağış rayon mərkəzi ilə yanaşı kəndlərdə də bir sıra fəsadlar törədib. Belə ki, biz hazırda rayonun Çöl Ərəb kəndində, Həyətyanı sahələrində birindəyik. Burada da gördüyünüz kimi leysan suları, tövlələri, əkin sahələrini, meyvə bağlarını, necə də Həyətyanı sahələri cənginə alıb və təsərrüfat sahiblərinə xeyli ziyan dəyib. Səhərə kimi yatmamışıq. Öyümüzdə nə əşya var, hamısı batıb. Alt öyümüz birinci mərtəbə, suyun içərisindədir. Məndən başqa da bir 3-4 dənə qonşu var. Onlar da o gündə o vəziyyətdədir. Nəyə görə ki, o qonşuların arasından keçən kanalımız var. Həmən kanal təmizlənmir. Suyun içərisində qırılıb batır. Yaman gündür. Nəyimiz var, hamısı batdı gözümdən. Bu qapı, baca, hamısı olub suyun içində, evlər suyun içində. Yəni, mən axşam gəldim, elə o körpə uşaq gördüm, elə ayağı yalın suda gəzir. Bu həyəti də su basıb, bağı su basıb, bizim də bağı su basıb. Bu təzə tikili evlərdir. Yəni, bu da uçub, ucaq partlayıb, neçə yerdən partlayıb. Bizim kanalizasiya sistemin xodu yoxdur ucaq getməyə. Nə kanal təmizlənmir, nə kanallar təmir olunmur ki, bir yana çıxaq. Yəni, indi öydür. Pis yaxşı bağdır, bağatdır salmışıq, o gördüyü üçün bağınam su çürüyəcək. Bu məhlədə 5-6 dənə evdir, hamısı suyun içindədir. Hal-hazırda evimiz, bağımız, bağçamız qalıb suyun altında. Qurum suları axmadığına görə vırır həyətə. Məsələn, meyvəmiz, evimiz qalıb suyun altında. Qabağı bağlı olduğuna görə getmir, vurur arxadan da. Yağan yağı çöldə, yoldan, irizdən hamısı vurur həyətə də. Həyətin də yağışı, çıxmağa yeri yoxdur da. Axmasa, məsələn, 2 gün dalbadal yağsa, biz həyətdə gəzmək mümkündür. Bu evin altı suyun içindədir. 20 santi evin içi suyun içindədir bir yağı, hal-hazırda. Kürdəmir rayon icra hakimiyyətindən sorğumuza cavab olaraq bildirildi ki, məsələ ilə bağlı müvafiq qurumlara tapşırıq verilib və problemin həlli istiqamətində müvafiq addımlar atılacaq. Belə hörmətli tamaşaçılar, bu sahada çatdıracaqlarımız bunlardır. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace P2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Silikon Baktelekom 10-cu, Sitinet 18-ci, Konnektivdə 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 8, rəqəmsal yayımda 17-ci, analog yayımda 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV ATV Plus-da da yayımlanır, axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Sağ olun, sağlıqla qalın.